Tapdın dostlar. Sonra deyirsiniz ki, niyə belə deyirsən, niyə elə deyirsən? Deməli, bir ana və körpə bir uşaq götürdüm. Hava da yağışlıdır. Gördüyünüz kimi yağışlıdır. Və ana övladı çıxıb stenkanın üstə. Yəni, sadəcə fikir verməmişim. Artıq düşürüb getmişəm, ondan sonra baxıram. Stenkanın üstə çıxıb, bu vəziyyətdə də baxın. Baxın, bu qoyub gedibdir. Yəni, bu valideynin tərbiyəsi, qanacağı, etikası bura çatır. Onun böyüklüyü evlad, yəni ki, nə tər olacaq, mənə çox maraqlıdır. Yəni, bir ana bu qədər məsuliyyətsiz, bu qədər, necə demək, eşşək deyəcəm, eşşəyə təhqir olunmuş çıxacaq. Yəni, olmaz belə. Bu sözümü heç kəs mənim qınamasın. Yəni, qınamağa da heç kəsin haqqı yoxdur. Yəni, bunu bildirmək istəyirəm ki, hörmətli valideynlər, maşına oturanda evladlarınıza fikir verin. Öz tərbiyəvizi evladlarınıza da elə yəni, göstərməyin. Məcbur deyilsiniz ki, özünüz tərbiyəsizsiz, qanacaqsızsız, diqqətsizsiz, evladınız da elə böyüsün.